Prezident administrasiyasını və ali hakimiyyəti saymayan kiçik padşahlar. Belə bir başlıqlı xəbərlə Araz Media Qrupunun rəhbəri jurnalist Faris Quliyev maraqlı bir məlumat paylaşıb. Hakimiyyətdə elə bir boşluq yaranıb ki, heç kim heç kimi tanımır, heç kim heç kimi saymır. Təsəvvür edin ki, prezident administrasiyasına 100 məktub göndərirsən, birinə də cavab gəlmir. Aydın məsələdir ki, cənab prezidentdən gizlədilir şikayət dolu məktublar. Ya da ki, düzgün çatdırılmır, yəni təhrif olunmuş formada deyilir rəhbərliyə. 2019-cu ildə mənə Suraxanı rayon icra hakimiyyətindən zəng gəldi ki, gəlin icra hakimiyyətinə sizi qəbul edək. Birinci vitse prezidentin katibliyindən bu barədə məktub daxil olub bizə. Təbii ki, başqa yerdən desəydilər getməzdim. Amma o adama, o quruma inamım var. Ona görə də durub yollandım icra hakimiyyətinə. Qeyd edim ki, mən birinci vitse prezident Mehriban xanım Əliyevadan mənzil problemimlə bağlı kömək istəmişdim. Nə isə orada məni Suraxanın o vaxtki icra başçısı İlqar Abbasovun mavini Etibar Yolçev qəbul etdi. Qəbul da ki, nə qəbul. Demək, görməmişəm. Biabırçılıq. Qışqıraraq, bağıraraq gündə bir adamı göndərirlər ki, buna kömək edin, nə kömək edək, necə edək, mənim mənzil fondum yoxdur, mən sizi çağırmışsınız, mən sizdən deyil, dövlət başçısından və onun mavindən kömək istəmişəm, dedim. Daha sonra başçını dəyişdilər Şirvana. Əziz Əzizov gəldi Suraxanıya. O da sələfi İlqar Abbasovdan fərqlənmədi heç. Mən nə İlqar Abbasova, nə də Əziz Əzizova izah edə bilmədim ki, mən sizdən heç nə istəmirəm, dövlətimdən istəyirəm. Sadəcə daimi qeydiyyatım Suraxanı olduğu üçün məhz sizə tapşırılır bu iş. Bunlara da onu izah edə bilmədim ki, mən Azərbaycan vətəndaşıyam. Qanunvericiliyə görə evi olmayan, istənilən vətəndaş mənzil növbəsinə götürülə bilər qeydiyyatda olduğu rayonun icra hakimiyyəti tərəfindən və bu barədə Sosial Müdafiə Nazirliyinə məlumat verilməlidir. Söhbət yerli və Avropa mediasında prezidenti və hörmətli vitse prezidenti qələmi ilə təbliğ edən jurnalist Faris Quliyevdən gedir. Jurnalist Faris Quliyev eyni zamanda 3-cü qrup əlildir. Hər iki başçı kömək etmədikləri üçün ölkə rəhbərliyinə müraciət etdim və bu əsasda onlara tapşırıqlar verilib ki, vətəndaşı yaşlanması ilə birgə müvəqqəti olaraq bir mənzilə köçürün. Mənə kömək etmək istəyən məmurlar Başnazir Əli Əsədov, Milli Məclisin sədri Sahibə Qafarova, Ombudsman İnsan Hüquqları üzrə müvəkkil Səbinə Əliyevadır. Amma türklər demişkən nafilə, yəni mənasız. Bugün də kömək etmək əvəzinə mənasız sorğu sual edirlər məni deyə Faris Quliyev məlumatında qeyd edib. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.